Salam düzəh görünəcəyiniz. Bilirsiniz ki, yanvar ayının 1-ci səhər aylıq aylanan edilmişdi və bu aylıq çərçivəsində biz müxtəlif fərdi sərgilər, müxtəlif kollektiv sərgilər təşkil etmişik və aylığımızın yekununda olaraq bir viktoyla keçilməyə qərar aldıq. Bu viktoylanı məhz 6 istin şagilərlə arasında keçirməyi planlaşdırdıq. Burada 6 A, B, C, Ç komandalar var və siz biz nə olacaq? Tapşırığımız yaradıcı tapşırıq olacaq. Monitorda görürsüz, e, verilən təsvir animasiya istiqamətindədir və bu günlər 45 dəqiqə ərzində həmin təsviri e, sinif şagirdləri bu şəkildə icra edəcəklər. Və qeyd də də diqqətiniz yönəldir məyarlarımıza. Çünki hər komanda aranın işləri verilən meyarlar nəticəsində qiymətləndiriləcək. Təsviri verilən vaxt dərsində tam təsvir eləməlisiniz. Eyni zamanda işıq körkə ilə təsvir eləməlisiniz. İş əsnasında nizam-intizam və əməkdaşlıq qaydalarına riayət etməyinizə görə ballar veriləcək sizə. Təsviri hansı texnikada işləmək sualının cavabəsi sərbəstdir haşımızda müxtəlif texnikalar görürəm, akvarel, guaş, nə bilim flomaster və rəngli qələmlər. Fərqi yoxdur, qarışıq texnikada işləyə bilərik. Yəni sonuna akvarel ilə təsvirin özünü rəngli qələm və ya flomasterlə fərqi yoxdur. Yəni bir texnika ilə də işləyə bilərik. Yetər ki, sinifimizin qrupumuzun işi uğurlu və gözəl olsun. Hazırsınız? Materiallar? Yaxşı, uğurlar uşaqlar, başlayaq. İstəyirəm.